Təbrizin Səhənd Yadigar İmam Stadionuna toplaşan 10 minlərlə Azərbaycanlı azarkeş Urmu Gölü can verir, məclis onun qətlinə fərman verir şuarını səsləndirib. Azarkeşlər Urmu Gölünün quruması və Tehran hökumətinin bərpa işləri ilə bağlı verdiyi vədlərin yerinə yetirilmədiyini bildiriblər. Bununla yanaşı azarkeşlər türk dilində mədrəsə olmalıdır hər kəsə şuarını səsləndirib, Azərbaycan dilinə qarşı tətbiq edilən qadağalara, təhsilin məcburi olaraq fars dilində aparılmasına və Azərbaycan dilində təhsilə icazə verilməməsinə etiraz ediblər.